Xəbər verdiyimiz kimi, ötən gün Baş Prokurorluq dərman mafiyası qurmuş şəxslərin həbsi ilə bağlı məlumat yaymışdı. Xəbərdə bildirilirdi ki, mafiya rəhbərləri ölkədə 100-ə yaxın həkimlə əlbir olublar və onlar da insanların sağlamlığını təhlükəyə atan bu prosesə cəlb ediliblər. Qanunsuz, lazımsız və bahalı dərmanları xəstə insanlara satılmasına kömək edən, bu yolla böyük məbləğdə pul qazanan həkimlərin arasında tanınmış ginekoloq Natiq Məhərrəmov da var. O, həbs edilən cinayətkarlarla əlbir olub, onlardan mütəmadi olaraq pul alaraq şirkətin dərmanlarını satdırıb. Onların sonuncu dəfə 1000 manatlıq ödəniş prosesi gizli kamera ilə çəkilib. Natiq Məhərrəmovun bu qədər məşhur olmasının səbəbi isə ATV telekanalında yayınlanan aparıcı Zaur Bəxşəliyevin olduğu bizimlə səmverilişidir. Asxəbər.com saytı xəbər verir ki, Zaur Bəxşəliyev mövzu ilə bağlı bugün canlı yayımda kiçik açıqlama verib. O bildirib ki, etdiyi əməllərə görə heç kimə səbat verməyəcək. Mən bütün açıqlamalarımı, müsahibələrimi Allah qarşısında verirəm və Allah mənim niyyətimi, istəyimi hər kəsdən yaxşı bilir. Biz sadəcə vasitəçiyik, efirə çıxardığımız həkimlər xəstələrimizə pulsuz yardım edib. Biz də həmin həkimlərin humanist addımları haqqında məlumat veririk. Mən xəstəmi həmin həkimlərdən sağlam geri almışam. Qalanı mənim üçün maraqlı deyil. Yəqin ki, mənim sözüm lazım olanlara çatdı.